Yenə yağış, yenə Bakı, yenə hovuza çevrilən küçələr. Payız üçün xas olan bu təbiət hadisəsi təəssüf ki, paytaxtın mənzərəsini fəslə uyğun romantik ab-havaya deyil. Dölməçələrə, sıxlığa və piyadalar üçün çətinliyə çevirdi. Xətai rayonunda yerləşən Xocalı parkının ətrafı həm piyadaların, həm də avtomobillərin hərəkəti üçün sözün əsl mənasında problemli ərazi idi. Səhər saatlarında başlayan yağış küçələri su altında qoydu. Milli Hidrometeorologiya Xidməti bir neçə saat ərzində paytaxta yağan yağışın aylıq normadan 30% çox olduğunu bildirdi. Sabunçu rayonu dəmir yolu vağzalının ətrafındakı ərazi də bunu birbaşa sübut etdi. Bir neçə saat yağan yağış paytaxtda ciddi fəsadlar yaradıb. Hazırda biz Sabunçu rayonu, Sabunçu dəmir yolu vağzalının qarşısındayıq. Burada suyun hündürlüyünü baxın, görürsünüz. Suda qalan avtomobillərin təxliyəsi həyata keçirilir. Buradan baxın, suyun hündürlüyü görürsünüz. Olduqca hündürdür. Hətta dəmir yolu vağzalının qarşısında olan insanları avtomobillə təxliyə etməyə çalışırlar. 62 sali marşrutda 27 ildir işləyirəm. Hər dəfə belə olur vəziyyət. Hər yağış yağanda belə olur. Bax, günümüz belədir. Nəinki su olur, hətta bizim mühərrikimizi, müəyyən hissələrimizi, maşını sıradan çıxardır. Bax, bu tormoz sistemləri işləmir, sudur. Starterə su düşür, sərnişinləri itiririk. Fövqəladə halların maşınları oradan daşıyıb gətirir sərnişini, bizə verir, biz də buradan aparırıq şəhərə. Siz bura gələndə su var idi burada? Bəli, var idi. Bəs niyə girdiniz şəhəri? O tərəfdən yollar bağlıydı, ona görə profka idi. Girdi, sonra çıxa bilmədiniz? Sürədə yol kimi xanım. İndi gözləyirsiniz ki, gəlib buradan çıxarsınlar sizi? Bəli, bəli, hal-hazırda fövqəladə işləyirdi. Avtomobillər suya qərq oldu. Köməksiz qalan piyadaların təxliyəsi həyata keçirildi. Sabunçu rayonu dəmir yolu vağzalının qarşısında suyun hündürlüyü o qədər yüksəkdirsə, insanlar qarşı tərəfə Fövqəladə Hallar Nazirliyinin xüsusi avtomobili ilə keçməli olurlar. İşdən gəlirəm, evə gedirəm, gözlədim, maşın gəldi, aparır evə bizi. Çox sağ olun, razıyım. Siz qarşı tərəfdə gözləyirdiniz ki, evə getmək üçün? Bəli, gözləyirdim qarşı tərəfdə ki, evə keçim, gedim evə. Özünüz keçə bilmədiniz, heç üçün? Mümkün, qeyri-mümkün. Bu suda necə keçim mən o tərəfə? Keçmək. Neçə dəqiqədir gözləyirsiniz? 10 dəqiqə olardı gözlədik, gəldim. Yəni ki, burada işləyirdik. Üzləri gülür, vəziyyət sağlamalıdır. Bu iki az yaşlının başqa çıxış yolu yoxdur, çünki... Bura isə Sabunçu rayonunda yaşayış evlərinin olduğu ərazidir. Burada da vəziyyət eynidir. Yaşayış evlərinin hamısı su altında qalıb. Padvalda sudur, hamısı sudur. Cəmat işlə gedir, xəstələr də var, məktəbə aparan uşağı var. Bu da qonşudur, bax. Deyirəm, sizin ev elə deyildi, hamısı eynidir? Hamı bizim evimdə padval sudur. Yaşamaq deyil. Hər dəfə yağış yağanda belə olur? Yağış yağanda belə olur, padval da olur deyil. Sabunçu körpüsünün tunelinə təhlükəsizlik tədbirləri çərçivəsində giriş bağlandı. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları su basan ərazilərə cəlb edildi və suyun çəkilərək kənarlaşdırılması istiqamətində işlər görüldü. Şəhərin bir neçə istiqamətində suların kənarlaşdırılaraq çəkilməsi, həmçinin müvafiq təhlükəsizlik tədbirlərinin görülməsi istiqamətində Fövqəladə Hallar Nazirliyinin qüvvə və vasitələri tədbirlər həyata keçirmişdir. Hal-hazırda olduğumuz ərazidə gördüyünüz kimi hadisənin törətdiyi fəsadlar tam aradan qalxmış və az sonra hərəkətin intensivliyi bərpa olunacaqdır. Xatırladaq ki, bənzər hadisə ötən həftədə yaşanmışdı və hava proqnozuna görə təkrarlanması istisna edilmir. Odur ki, aidiyyəti qurumların üzərinə xeyli məsuliyyət düşür. Onun altından kimin üzü ağ çıxacağını isə zaman göstərəcək. Səbinə Şükürova, Lamiyyə Xəqani qızı, İTV Xəbər.